Sabahınız xeyir olsun. Ən baxımlı kanalda Fortuna verilişi başladı. Bəli, Fortuna verilişi başlasa deməli çox maraqlı bir yarışma sizi gözləyir. Akşin bəy və Coşkun bəyin iştirakı ilə. Çox sağ ol, minnətdaram. Düzdür. Keçən həftə olduğu kimi bu həftə də çox maraqlı olacaq. Keçən həftənin qalibi Akşin oldu. Çünki ilk həftə idi. Onun üçün ona bir dənə jest elədim. Amma bundan sonra Akşin, sən onu məndən gözləmə. Fortuna verilişi başladı. Qızışma hərəkətləri idi orada. Bu bir təsəllidir. Bəli. Xoş gördük əziz tamaşaçılarımız, hər birinizi xoş gördük. ATV kanalının efirində hər həftə olduğu kimi təbii ki, həmkarlarım da söylədi. Fortuna proqramını izləyirsiniz və bugün də çox maraqlı, çox möhtəşəm bir proqram təqdim edəcək sizlərə. Təbii ki, bugün maraqlı qonaqlarımız da var. Tamaşaçılarımız da inanıram ki, məhz o qonaqlarımızı da proqram müddətində sevə-sevə izləyəcək. Əlbəttə ki, Fortuna verilişində həmişə maraqlı qonaqlar olub. Bəli. Buyurub sən öz qonağını çağıra bilərsin. Çünki keçən həftə bilirəm ki, mən dəvət eləmişəm. Amma bu həftə, yəni sən onu 100% birinci dəvət eləməlisən. Bəli, birinci dəvət etməliyəm. Biz gözləyərik, yox, sən gözlə qardaş. Amma mən Coşkun ehtiyat edirəm o yanıma çağırmağa. Hər an partlaya bilər. Elədir. Adından bəlli. Bəli, bəli. Gəlin Mina Hüseyin. Xoş gəlmin sən Mina. Mina əslində... Mübarizəyə hazırsan. Mübarizəyə hazıram. Həyəcanladım. Çox yaxşıyam. Siz necəsiniz? Yəni biz soruşmadıq, necəsən ay Mina? Dedi necəsin? Mübarizəyə hazırsan, necəsən? Mən eşitmədim. Yox, bu bir həyəcandır. Biz məğlub etməliyik. Dəhlət etməliyik. Elə isə mən öz Minam. Və bizim dostumuz, zarafat edirəm, həqiqətən çox sevdiyim bir insan, həm səmimi bir insan, həm də istedadlı bir insan, həm də gözəl mahnılar var. Bayaqlar o mahnılardan da biraz danışdıq. İndi söz verir ki, mənə də bir mahnı verəcək, amma belə gələndə söz verir, gedəndən sonra yaddan çıxır. Elvin! İşləri çox olur da yəqin. Yox, yox, Mirzəzadə. Elvin Mirzəzadə, yaxşı Elvin, deyək. Mina dedim, mən sənə? Nə isə, nə isə. Yox. Tanıdım. Elvin... Bu mənə sağlamlaşım. Yaxşı, Elvin, yaxşı. Mən Miniyə bayaq deyirdim, sən gəldin burada məni vurmağa çalışırsan. Nə isə, buyur. Buyur, qardaş. Sağlamıram hər kəsi. Və təbii ki, burada bir qalib olacaq. O da bizim komanda. Bir komanda qalib olacaq. O da Coşkundan mən. Bir mənalı. Çox ideyalı danışılar. Bir mənalı. Və istərdim ki, bu arada keçid alardı bizim bir video çarxımız olacaq, Coşkun. Ötən proqramlarımızda qalib olan Anar bəy artıq öz istirahətini həyata keçirdi, öz həyat yoldaşı ilə bərabər. İstərdim tamaşaçılarımız o görüntüləri izləsin, sonra təbii ki, artıq bu proqramımıza start verəcəyik. Təxtə versən Anar, gəlsin. Gəlsin qadrlarımız.
öz adımızdan istəyirik Azərbaycan Otellər Asosiasiyasına, Dövlət Turizm Agentliyinə təşəkkürümüzü bildirəyib. Biz Tufandağ 5 ulduzlu Tufandağ otelində yerləşdik. Çox sağ olsun Tufandağ otelinin də kollektivi çox gözəl qarşıladılar. Çox gözəl aşpazı dadlı yeməkləri bişirir. Hər bir kəsə istərdim ki, tövsiyə verərdim ki, qaçmasınlar, Fanturdan verilişini gördülər, çəkinməsinlər. Bu doğrudan da həqiqətdir, realdır. ATV kanalına dərin təşəkkürümüzü bildiririk. Bir də buradan Azərbaycan Akkreditasiya Mərkəzinin bütün kollektivinə salamlarımı göndərirəm. Bəli, əziz tamaşaçılarımız, görüntülərimizi izlədik təbii ki, Tufandağ Oteldən və Coşkun istərdim zaman itirmədən artıq zərflərimizi seçək. Mina, buyur zəhmət olmasa. Biz birinci jest eləyək də, hər həftə jest eləyirik. Sarıdan başqa nə istəyirsən götür, Mina. Hansı rəngi sevirsən? Sarıdan başqa nə istəyirsən götür. Hansı rəngi sevirsən? Götürmə, götürmə, onun içində başqa şey. Yox, hansını istəyirsən? Yox, onun içində başqa şey. Açar zəhmət olmasa zərfimizi. Əziz tamaşaçılarımız, bizim gedəcəyimiz ünvan Nərimanov parkıdır. Mən Dəqiq. Qaranı seçək. Geç, qardaş. Qara deyil, amma nəysə. Ağı seçəriz, hə? Nə yazıb burada? Zabitlər bağı. Bu vaxt itirmədən artıq mübarizəyə start verməyimiz zamanıdır. Əslində start verə, qaçma. Niyə qaçırsan? Minanın yerişiyinə onlar üç günə gələcəkdir. Biz gəzə-gəzə, rahat şəkildə, narahat olma. Belə dönürük, rahat şəkildə gəlirsən oğul arxamca gedirik. Biz qeyd olunan ünvandayıq, baxa bilərsən. Adınızı bilmək olar. Yoxdur. Şansı o itirdi. Yaş neçədir? 900-919 da var idi. 4 variant deyim, say olaraq. Yaxşı qoxan bilənə deyil. Mina partlatdı doğrudan da. Can maraqlı oldu, neysə. Bəli. Biz Mina Hüseyinlə bərabər, Mina təbrikəli avtomobildən düşmüb. Bu gedişlə doğrudan da mən məqlub olacam. Coşkun, oyun sənindir. Xoş alalım olsun. Bəli, əziz tamaşaçılarımız, qoy Mina da gəlsin yanıma. Təbii ki, mənim bugünkü yol yoldaşım. Əziz tamaşaçılar, biz xatırlatmışdıq ki, Nərimanov parkı ərazisinə yaxınlaşacaq və Nərimanov da adam axtaracaq. Amma düşündük ki, şəhər biraz sıxlıq olduğu üçün, tıxac olduğu üçün artıq dərslər də başlayıb. Ona görə biraz şəhərdə sıxlıqdır. O yüzdən biz Koroğlu parkını seçdik. Artıq gördüyünüz kimi tamaşaçılarımız da izləyir. Və bir neçə dəqiqədən sonra, təbii ki, digər komandadan zəng gəldikdən sonra biz oyunumuza start verəcəyik. Amma bu zamana qədər mən istərdim Mina Hüseyinlə bir balaca söhbət edim və təbii ki, Minanın yeniliklərindən danışaq. Və biz gəldik, məkana çatdıq. Gəl, görək. Hə, deməli, əsas məsələ nədir? Əsas məsələ odur ki, biz iştirakçı tapmalıyıq və gedəcəyimiz ünvana tez yaxınlaşmalıyıq ki, biz qalib olmaq üçün. Onun üçün nə etmək lazımdır? Qaçmaq. Onda qaçdıq.
yeniliklerden danışardı. Çünkü tamaşaçılar her zaman senin belə deyirdim de daha şıltaq, çılgın kliplerinle sevibler, izleyibler ve musiqilerini dinleyibler. Ne yenilikler var karşıda? Tamaşaçılarıma yeni bir obrazda inşallah. Ama çok sakit iş görürsün, alttan iş görürsün. Zaman altından su meselesine döndü. Yox, ama öyle değilim xasiyyatçı. Ama işim barədə ola bilər biraz, gecikmeler olur. Hal-hazırda iki dənə layihə üzərində çalışıram. Biri sakit slow mahnıdır, biri də çox dinamik, rap üslublu bir mahnıdır. Hal-hazırda rapi çəkmişik, klipimiz montajdadır. Bir həftəyə, iki həftə inşallah yayında olacaq. Artıq zəngimizə start vermişik. Rüstan zəhmət olmasa çəkərdim. Valla bunların başı neye karşı var Mina, sen bilirsin. Bilmirəm, yəqin yemək yiyirlər. Yox, yox, özüdür ki var. Sağsınız dostlar. Səsimiz gedir gəlirsə sağıq. Megabayt yüklədi. Ötən proqram mənə deyirdin telefon ver, megabayt yüklədi. Hə, megabayt yükləmsən şey. Məkandasınız. Qeyd olunan ünvandasınız. Biz qeyd olunan ünvandayıq, baxa bilərsən. Hə, özüdür ki var. Maşallah adamı görürsən. Bizdə heç bu qədər adam yoxdur. Balaca dostlarımız daha çox üstünlük təşkil edir. Yəni böyük adamlar azdır. Bilmirəm niyə. Amma neyniyək, oyunumuzun gərəyi nədirsə, onu yerinə yetirməliyik. İnşallah oyun çaparsın, Coşkun, oyun çaparsın. Oyun çaparsın deyəndə bu oyunu da mən aparacağım, yəni narahat olma. Nə deysən Akşin, bir də de. Deyirəm, oyun çaparsın deyəndə yanlış anlama da bu oyunu da özüm aparacağım, narahat olma. Mina, nə deyirsən, razısan fikrimdə? Məncə də 100%. Deyir, yalancının şahidi yanında olar. Deyir ki, oyuncu deyəndə biz oyunu aparacağıq. Mina, nə deyirsən, o da deyir, hə, problem yoxdur, biz aparacağıq. Ara aparasız. Ya, vaxtımızı almayın, başlayırız. Sağ olun, başladıq. Gəl görək, gəl, bu deyir, bu qardaş gəlir, gəl, bu qardaşa yaxınlaşaq. Qardaş, Covid pasportum var. Adınızı bilmək olar. Eşan, Covid pasportum var. Neyi sevirsən? ATV'ni. ATV'ni çok sevirsən? Evet. ATV de sizi çok sevir. Ona göre bak gelirsen ATV geldi sizi çekmeye. Bəli. Onda ne deyirik? Fortuna ATV'de. Deyək. Gəl əmsi gəl. Bərabər deyirik. Fortuna ATV'de. Gel buraya gel kardeş çek de gel buraya. Bir dakika deyin görürüm. Deyin mi düzeldeceğim bana oturma. Adın nedir kardeş? Aslan. Aslan, Covid pasportun var? Yox, kardeşim, yoxdur. Adın nədir sən? Aylin. Aylin, neçə yaşın var? 6. 6 yaşın var? Hə. Şeir bilirsən? Yox. Sən məncə yeməyi daha yaxşı bilirsən, hə? Niyə şeir bilmirsən? Neçə sinifdə oxuyursan? Birinci. Birinci sinifdə? Yaxşı, birin üstünə bir... Şeir bilirdim, amma yadımdan çıxıb. Bilirdin yadından çıxıb? Sənin uşaqdır, hə? Yox, yox, əlbəttə ki, mənə qulaq as. Niyə yadından çıxıb səni? Yaxşı öyrətməyiblər. Mama yaxşı öyrətməyib bax səni. Yaxşı, birin üstünə bir gələndə neçə eləyir? İki. Oxuyur, oxuyur. Aferin sənə, ailə. Al, Elvin, ala. Bir dəyə, hara geçsin, ailə, mən də köməliyim də sənə. Ailəmizə köməliyə. Ailəm, buraya gəl, hara geçsin. Sənin var Covid pasportun? Əlbəttə, olmamış ola bilər mi? Bəs tamaşaçılarımız, Mina'nın Covid pasportu var, təbii ki, mənim də bəlli ki var. Biz buna əgər tamaşaçılarımızdan soruşuruqsa, buradan bütün tamaşaçılarımıza səslənirik ki, əziz tamaşaçılarımız, hər biriniz vaksinasiyada iştirak edin, Covid pasportunuz olsun. Çünki bu, bəli, sağlamlığımız üçün çox önəmlidir. Və normal həyata artıq qayıdırıq və bu da... Nəyin sayəsindədir? Təbii ki, peyvəndin sayəsindədir vaksinasiyanın. Xanım, salam, xoş gördük, necəsiz? Bəli, izləyirsiniz proqramımızı? Bəli, bəli. Hər həftə izləyirsiniz, yoxsa mütəmadi? Valla, hər həftə izləyirəm. Çox xoşum. Təşəkkür edirik, sağ olun. Varınızda Covid pasportunuz? Bəli. Hər iki doza var? Bəli. Deyərdim, göstərin. Təbii, göstərin, bir tamaşaçılarımıza təqdim edək onu. Görürsən de Mina? Ay, maşallah. Bizim sevindirici bir hal. Tamaşaçılarımızda həm Covid pasportu var, həm də Fortuna proqramını izləyirlər. Bəli. Əziz tamaşaçılarımız, bizim bu xanımızın Covid pasportu Xatirə xanım, doğru mu? Xatirə xanımın Covid pasportu. Xatirə xanım, biz sizə iki sual ünvanlayacağıq, təbii ki. Sualları da doğru cavab versəniz, sizi qalib elan edə bilərik. Deyə, bax, burada gör kimlər var. Salam aleyküm. Aleyküm, salam.
Aksakal, adınızı bilmək olar. Bakı şəhər sakini Aydın Məmmədov. Aydın müəllim, Covid pasportu var. Var, əlbəttə. Hər iki vaksin var. Var, əlbəttə. Bəlkə deyirəm, sizi göndərək, 3 gün istirahat eləyəsiniz, 2 nəfərik. Onda nəvələri də gələk paramda. Hə, qoy bir dən, nəvələrlə söhbət edək, sonra sizə keçim də mən. Adın nədir? Əhməd. Gələcəyin əsgəri. Necəsən? Yaxşısan? Neçə yaşın var? 4 yaşın var? Ay, maşallah. Sənin adın nədir, qızım? Zəhrə. Zəhrə, nə gözəl adın var. Sən neçə oxuyursan? 3-də oxuyuram, 4-də keçirəm. 3-də oxuyursan, 4-də keçirəm. Elvin, sual versən? Yaxşı, belə eləyək. Bu yaxınlarda musiqi günü oldu da, 18 sentyabr, düzdür? Bəli. Azərbaycanda dahi şəxslərdən biri olan Üzeyir Hacıbəyovun doğum günü idi. Bəli. Üzeyir Hacıbəyov neçənci ildə anadan olub? Valla, bu çox tarixi sualdır. Üzeyir Hacıbəyov bilirəm ki, Şuşədə anadan olub. Bəlkə Ağcabədlə anadan olub? Yox, Şuşədə anadan olub. Məncə Ağcabədlə anadan olub. Çox maraqlı sualdır. Bilirik, yoxsa bilmirik? Bilirik. Tapa bilməsək də indi normaldır. Məsusdə canı sağ olsun. Hansı verilişdir bu? ATV telekanalı Fortuna verilişi. Fortuna verilişi. O verilişi mən izləyirəm, tez-tez baxıram. Çox yaxşı verilişdir. Çox xoş oldu Aydın müəllim. Mənə də çox xoş oldu. Mən istəyərdim Ağbirçək xanımımız qalib olsun, həm də bizim tamaşaçılarımızdan da. Bələ. Tamam, belə keçək. Əziz tamaşaçılarımız, suallarımıza keçid almaq istərdik. İş sualımız belə olacaq. Orkestri idarə edən şəxs necə adlanır? Dirijor. Əminsiz? Nə deyim? Yuna, görürsən, maşallah, xatırxam sizdən tez tapdı. Dirijor, bəli. Bəli, biz düşünmədən bu cavabı təsdiqləyirik. Növbəti bir sualımızı da təbii ki, səsləndirək. O sualı da doğru cavab versəniz, biz sizi inşallah göndərə bilərik istirahətə. İnşallah. Türkiyə neçə dənizlə əhatə olunur? Yeah. Ümumi say deyin, bax, sayı deyin, adlarını çəkməyə ehtiyac yoxdur. Türkiyə neçə dənizlə əhatə olunur? 4, 6, 2. 2? Yox, yaxşı düşünün. 4. Həmisi? Təsdiqləyin Mina. 100% təsdiqləyin. Mən göz qaşını oynayıram, tamaşaçılar da görür. Mən istəyərdim ki, bunu da təsdiqləyək. Ruslan da təbii ki, razıdırsa, bizim operatordan mən məsləhətləşməmiş heç bir iş görmürəm. Cavab doğrudur, Xatirə xan. Bəli, təbrik edirik sizi. O zaman vaxt itirmədən nə etmək lazımdır? Yollanmaq lazımdır finiş xəttinə. Odur ki, biraz sürətli. Qayıtmağa görə, yoxsa nəyə görə? Yoxsa qayıtaracaq, keçəklər. Uşağı da aparırıq da, uşağı neyinir ki? Uşağı bizim. Əyləşin. Əziz tamaşaçılarımız, bax, bu da başımıza gəlməmişdi, artıq gəldi. Sağ olun xanım, sağ olun. Xatirə xanım razı oldu. Mina varsa bu yarışmada mütləq bir macəralar olmalıdır. Demişdim əziz tamaşaçılarımız, demişdim ki, mina partladacaq, mina partladı doğrudan da. Çox maraqlı oldu, neysə. Bəli, mina partladı. Digər iştirakçı axtaraq, çünki bizim iştirakçımız razı olmadı. Nəvəsinə görə, nəvəsini müəyyən səbəblərə görə istəmədi. O da imtina etdi bundan, canı sağ olsun. Şansı o itirdi. Məndən başqa danışan yoxdur. Sən niyə danışmışsan? Sən danışdın da. Danışdı, al mikrofonu, bax. Verirəm, buyur. Bir soruşaqda görə yaxınlaşmaq olar, yoxsa yox? Qardaşım, yaxınlaşmaq olar. Sən hara geçsən, qardaş? Qardaş, bir dəqiqə gəl. Salam əleyküm. Əleyküm, sağ. Adımızı bilmək olar? Elvin. Elvin, Covid pasportu var? Var. Hər iki vaksin var? Var. Əla, sən axtarırdın ki, Elvin mən. Elvin, nə işlə məşğul olun? Elvin, mən musiqiçiyim. Musiqiçiyim. Sən özün gətirmişsən bura, yoxsa? Yox, təsadüf. Təsadüfən oldu. Bəli. Tam sən mi? Covid pasportu var. Var. Deyəndə ki, niyə gecikirsən? Deyir ki, işim var idi. Bu da bunun işi. Mənə qulaq. Covid pasportu var. Var. Şəxsiyyət vəsiqə var. Var. Sürücülük vəsiqəsi var. Var. Bu bizə lazım deyil.
Mənə qulaq as. Onda sənə iki dənə sual verdik. Əgər sualımıza düzgün cavab versən, səni 3 günlük, 2 nəfər, indi bilmirəm, dostu ilə gedə bilərsən, ailəsənsə, həyat yoldaşı evet, götürüb subay. Gedə bilər. Subaysa, niyə? Niyə? Bu nə məzələdir? Onun bunun toyunu oxuyursan. Niyə bu subay gəzir? Məndən niyə soruşsan? Vaksini yox idi. Bunun özü də subay gəzir, hələ. Vaksini var da, qardaş, niyə vaksini yoxdur ki? Yəqin ki, nəsə fikirləşəcək. Yaxşı, onda sən sual ver. Buyur. Mən sual verməyim. Yaxşı, birin sən sual ver, bir ikinci də mən. Elə səni çox elə tanımasınlar. Yaxşı qoxan filə nə deyirlər? Yaxşı qoxan filə? Yaxşı, yaxşı qoxan filə nə deyirlər? Qərənfil. Qardaş, yaş neçədir? Yaş 31. 31. Yox, 32 əslaflıyım. 32. Biraz da keçdi 33 eləyəcək. Yaxşı da ortaq bir şeydir görə necədir yaş? 32. 32. Şad oldum. Sağ ol. Sağ ol. İşə vaxtında gəl. Mənə qulaq as. Sən bu suallar var ha. Bu sualların cavabın verməginə. Hə, mən nə bilim, mən birdən ki, farkına verişim olmuşam. Hə, olmamışam. Bizim verilişin sponsoru bilsən ki, full içkilərdir. Full içkiləri iki qabda, həm göy, həm qırmızı qabla yanaşı. Bir də ayisli çaylar var, yəni soyuq çaylar. Birinci hansıdır? Mango ananas. İkinci hansıdır? Şaftalı. Üçüncü hansıdır? Limon. Bax, görürsünüz, Elvin də full içir, full yaşayır siz də için. Reklam deyil, olan deyirik. Necə gedir? Həyala. Gəl bu qardaşa yaxınlaşıq da. Salam, qardaş. Salam. Adınız nədir? Rəsul. Rəsul, Covid pasportun var? Bəli, var. Hər iki vaksin var? Yox, ikinci yox dəli ki, birinci var, ikinci də inşallah biri. Birinci ilə bıraxırlar, doğru. Mən sənə iki dənə sual verirəm. Sən düzgün tapsam, biz səni Qəbəliyə göndəririk 3 gün 2 nəfəri istirahətə. Fortuna verilişi olaraq. Nə deyirsən? Razı. Razısan? Yaxşı. Onda gəl, mən sənə sualımızı səsləndirim. Hansı ölkədə ad günlərində hədiyə qəbul etmək yerinə hədiyə vermək daha, belə deyim də, adətdən sayılır? Yalan verim. Yaxşı da. Variantlar var. Variantlar var. Ərəbistan, Vietnam, Braziliya, Tayland, Peru. Mənə elə gəlir ki, ya Taylanda olar, ya da Braziliya. İkisindən birini seç. Tayland deyirəm. Bravo, bravo, birincini tapdın. Sağ olun, Əlkim bəy, necəsiz? Fortuna verilişidir, Covid pasportunuz var? Yox. Yoxdur, ümumiyyətlə peyvənd olmur. Təsirdir də. Ona görə. Bilə bütün məyə olmaz, allergiyam var. Allergiyaya görə, ev yox. Covid pasportu olsaydı, istirahətə göndərəcəkdik. Gəl sənə ikinci sualı da verim. Ha. Tapsan, iki dənə dostla rahat şəkildə gedirsən istirahətə. Ha. Yaxşı, azadlıq heykəlinin ayaq nömrəsi neçədir? 869, 879, 919, 899, 909. Tədilə göndərmirəm də. Yox, indi sualdır da veririk. Yəni, həm də azadlıq heykəlinin ayaq nömrəsi neçədir? 909, 19, 19 da var idi. İkisinin arasında qalmışam. 909, 919, bəli, hər ikisi var. Rəsul getmək istəmir. Ay, Rəsul, yaxşı fikirlər. Tamam, 909. Rəsul, çox maraqlı iştirakçıydın. Amma hər ikisi də səhvdir. Sənə uğurlar arzulayıram. Çünki sənlə danışmaq xoş oldu. Mənə də xoş oldu. Necəsən? Yaxşı. Yaş neçədir? 17. 17, Covid pasportu var. Yaşım düşmür. Necəsən? Yaxşıyam. Adın nədir sənin? Şirəlidir. Nədir? Əlin Şirəlidir? Şirəli. Adı nədir? Hüseyin Əli. Hüseyin Əli. Elə biləm deyir, əlim Şirəlidir. Hüseyin Əli. Necəsən? Yaxşıyam. Neçə yaşımız var? 4. 4 yaşımız var? Olar onu saxlayasan. 2 dəqiqə sənin zamanı varım, qızıl sahadından. Olar, Hüseyin Əli? Yox. Olmaz. Mənim xatirim işləyəm var.
Hüseyin Əli, neçə yaşımız var? Mənim 5 yaşım var, böyümüşdüm. Bəs mənim neçə yaşım var? Sənin də 5 yaşım var. Mənim də 5 yaşım var. Onlar da burada əyləşim. Adınız nədir? Fidan. Fidan. Covid pasportu var? Var. Hər iki vaksin var? Var. İstəyirsən Fortuna verilişi, ATV telekanalı sizi göndərsiniz, göndərsin 3 gün istirahətə Qəbələ şəhərinə. Kim istəməz? Qəşəng. Yaxşı Fidan xanım, yəni bu asan başa gəlmir. Əslində, biz sizə 2 dənə sual verəcəyik. Əgər o sualın cavabını tapsanız, biz böyük məmnuniyyətli ilə sizi göndərəcəyik 3 günlük istirahətə. Amma bir şərtlə burada alınması var. Gedəcəyimiz ünvana birinci çatsaq. Çünki biz 2 komandayıq. Əziz tamaşaçılarımız, biz iştirakçı axtarışımızı davam edirik. Sağ olsun, Mina'nın bu, belə deyərdim, bu uşaq sevgisi bizi məğlub etməyə məcbur eləyəcək. Mina, istərdim digər iştirakçımızə yaxınlaşaq. Həmən. Bizim bir dəyərli insanı görürəm burada, İlkin bəyi. Xoş gördük, İlkin bəyi, necəsiz? Gününüz uğurlu olsun. Təşəkkür edirəm. Biz Fortuna proqramıdır, yəqin ki, proqramımızı izləmişsiniz. Belə deyim, həmkar olaraq, keçmiş həmkar olaraq. İstəyərdik bu proqramda siz də iştirak edəsiniz. Maraqlı var sizin üçün yəqin ki. Bilirəm ki, Fortuna telemekanda uzun ömürlü proqramlardan biridir, amma çoxdan da izləmirəm, bilmirəm formatında hansı bir balaca yeniliklər olur. Olub, olmayıb. Yəni əsas Covid pasportumuz var, gündəmin əsas belə deyərdim də, aktual mövzusu. Yəni, Covid pasportsuz, bəysiz gəlinci toy kimi bir şeydir. Varımızdır. O zaman mən istərdim ki, vaxt itirmədən 2 sualımız olacaq. 2 suala da təbii ki, doğru cavab versəniz. İnanıram ki, siz buna yəni, mütləq şəkildə cavab verəcəksiniz. Bəli, inşallah finiş xəttinə çatmalı. Qalib olsanız, təbii ki, ailədən bir nəfərini 2 nəfərlik, 3 günlük Qəbələdə, Qafqazda, Qafqaz Riverside Oteldə və yaxud da Tufan Dağda 5 ulduzlu oteldə istirahət imkanı qazanacaqsınız. Başlayaq bəlkə suallarımıza. Yoxlayaq. Başlayaq. 18 sentyabr, bilirsiniz ki, Azərbaycanın musiqi günüdür və dahi şəxslərdən birinin doğum günüdür. Üzeyir Acıbəyovdan danışıram. Üzeyir Acıbəyov neçənci ildə anadan olub və neçənci ildə dünyasını dəyişib vəfat edib? 18 sentyabr 1885-ci ildə anadan olur. Aha, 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 biraz yaxın otur. Və 23 noyabr 1948-də səfərəm mənsə. Hə, 48-də Hüseyin əl çal, əl çal, əl çal görüm, aferin, aferin. Gördün mü ama bildi? Türkiyə neçə dənizdə əhatə olunub? Və 30 saniyə vaxtımız var. Mən istəyirsiniz 4 variant deyim say olaraq. 4, 6, 2. 4 məncə daha uyğundur. 4. Mən vaxt itirmədən cavabı bəli səsləndirmək istəyirəm, çünki artıq çox gecikirik. Sual doğrudur, təbrik edirik sizi, bəli. 4-dür, Qara, Mərmərə, Egey, Aralıq dənizi. Gəl Fidan xanıma bir sualımızı verək, çünki Fidan xanım birinci sualımıza cavab verdi və aferin deyirəm ona. Hansı top hoppanmır? Düşündürücü sualdır. Hansı top hoppanmır? Gəl, gəl hoppana. Yerə buradan qayıtmışsa bu qar top olacaq da. Yaxşı fikirləşir. Qar yerə vursan gəlmir. Hansı top toplamıyor? Başka cevabı da bu da mendikleri. Biz ne inirik? Alkışlıyoruz. Bravo. Alkışlar, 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 alkışlar. Fidan Hanım, siz galipsiniz. Hele ki burada. Ama finiş xəttinə de tez çatsaz. Siz gelirsiniz Qəbələyə 3 günlük istirahətə. Necədir? Musiqiçisiniz dediniz, hə? Bəli. Səs ifaçı yoxsa alət? Əslində, vokalistim. Aha, aha, Elvin. Vokalist. Harada işləyirik? Musiqi akademiyasında. Elvin, Bakı Musiqi Akademiyası. Məşhur Hollywood Amerika Birləşmiş Ştatlarının hansı şəhərində yerləşir?
səhv eləmirəmsə Los Angeles. Təsdiqlədiyim cavabı, əminsiz. Məncə elə olmalıdır. Los Angeles. Və əziz tamaşaçılarımız bu sualı da istərdim təsdiqləyim cavabını. Bəli, Kaliforniya ştatında, Los Angeles'də. Təbrik edirik sizi. Mən istərdim ki, indi yollanaq biz təbii ki finiş xəttinə. Sizin də razılığınızla. Çünki digər komanda çatma ehtimalı ola bilər bizdən tez. Vaxt itirməyib yollanaq. Fidan xanım, siz dediniz vokalistsiz, düzdür. Yəni belə mahnı, oxumaq, nəyəsə belə bir şeylər yoxdur. Efeyliyib, bəli. Televiziyalarda onda olmuşsunuz da? Əlbəttə, mən O Səs Türkiyənin iştirakçısı olmuşam. O Səs Türkiyə! Bam! Eurovizyonun iştirakçısı olmuşam. Əla! O Səs Türkiyədə... Oxumuşam, bizim Eurovizyon iştirakçılarımızı bir kartal qıfı eləmişəm. Qəşək! O Səs Türkiyədə nə ifa elədik? Sarı gəlib. Sarı gəlib? Bəli. Əla! Saçın ucun hörməzlər, gülü sulu dərməzlər, sar gəlin. Bəli, əziz tamaşaçılarımız, biz artıq Koroğlu Parkından təbii ki, yollanırıq finiş xəttinə. Düzdür, biraz bugün çətin oldu. Minanın yəni, adı olduğu yer bilirdim ki, belə olacaq. Bəli. Və bugünkü iştirakçımız bizim təsadüfdən dəyərli insan, bizim belə deyərdim, keçmiş televiziya işçisi İlkin bəydir. İlkin bəy, təəssüratlarınızı bilmək istəyərdik. Öncə dediniz, əvvəllər izləmişsiniz Fortuna proqramını. Təbii ki, indi işinə əlaqədar müəyyən qədər zaman olmur hər birimizdə. İstədim, öncə təəssüratlarınızı öyrənək. Təəssüratın yaxşı proyektdir. İnsanlar üçün müəyyən imkanlar yaradır. Biraz azart var burada, biraz bəxt amili təbii ki, adına. Şans olur. Bəli, şans məsələsi var, bəxt amili var. Məncə normal bir şeydir və belə deyək, daimi izləyici üçün maraqlı bir proqramdır mənim. Təşəkkür edirik. Gəl, gəl, bunu bir çək, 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 qolib, qolib. Mənə qulaq asək. Sən nə deyirsən indi? Biz qazandıq yoxsa yox? Qazandıq. Qazandıq. Elvin gəl, Elvin gəl, Elvin gəl. Elvin gəl. Biz deyəsən Elvin, qalibik. Hələ ki mən akşını görmürəm. Akşın, ana akşın. Təbrik edirəm səni. Çox sevinmə, akşın hər an gizlənə bilər, hər dəsə. Yəni, çox sevinmə bu qədər. Mən də zarafat edirəm. Yox, zarafat eləmirəm. Yaxşı bax. Səncə necə qalibsən yoxsa? Buna bax, akşına bax. Səncə qalibsən yoxsa? Məncə mən qalibəm, çünki akşını görmürəm. Akşın bu dərəcədə, yəni gözə görmürəm. Bəli, bəli, təbrik edirəm, xanımı təbrik edirəm. Mən birinci veriş sadəcə ona, bir dənə belə deyim də, bir jest elədim ki, yəni sən bu... Amma əslində o jest eləməli idi, düz deyil. Yəni, tərsin oldu da, əsas odur. Görsən, Məhəmməd nə deyil? Məhəmməd, sənin ayağın düşərirdi. Məhəmməd, gəl, gəl! Bax, həmin oğlandı, həmin oğlandı. Fidan xanım, qalibsiz. Təbrik edirəm. Sağ olun. Əziz tamaşaçılarımız, biz artıq finiş xəttində Hüseyin Cavid Parkındayıq və digər komandanın avtomobilini görmürük. Çox güman ki, gizlənməyiblər, yəni o ehtimal da ola bilər. Bəzən də gizlənirlər. Təhlükəlidirlər. Təhlükəlidirlər, həqiqətən. Təhlükəliyində xidmət eləməyiblər görəsən. Coşqundan hər şey gözləmək olar. Bizim coşqun biraz belə insanı təcrübləndirməyə maraqlıdır. Elnarə, bir sevindir görün bizi. Bizim Elnarə xanım artıq buradadır.
Buyur, bu mikrofon. Salam, hoş gördük. Mina xanım, Akşin bəy, sizcə nə qalib olmuşsunuz yoxsa? Vallahi mən görmüşdüm kənarda. Arxada kimsə sizi gözləyir. Gəl çatıb ha. Yo, özünə inan biraz. Təbrik edirəm sizi. 100%. 100%. Doğrudan qalib olmuşuq. Təbii ki, qalib olsa çox gözəl istərdi. Yəni axırıncı efirdə də sən qalib olmuşsan, bəs indi niyə inanmırsan? Yəni o bir balaca sən efir izləyəndə görəcəksən, tamaşaçılarımız izlədi artıq. Çünki digər komanda çatmışdılar yoxsa Yox, onlar gecikib yəqin ki. 100%. Təbrik edirik ki, müəllim, karantin qaydalarına uyğun olaraq. Bu qədər də olmaz da, bu qədər də olmaz da. Təbrik edirəm. Kim kimi təbrik edəcək hələ bilinmir, bəlli deyil. Həqiqətən. Biz qazanmışız, sizin maşının arxasınca gəlmədik biz. Ya sən bunlara nə demisən, nə inandırmağa çalışmışsan ki? Mən onları təbrik eləmişəm yəni. Qalib bizik! Bir dənə kəf vur! Akşin, çox təəssüf edirəm, məcbur oldum yəni yalandan. Amma hər bir halda. Amma həqiqətən biz getdiyimiz ərazidə adam sayı çox az idi və bir də elə insanlar var idi, elə bir kütlə var ki, yaxınlaşdığımız zaman mikrofondan qaçırdılar, yəni mikrofona yaxın gəlmirdi. Əsas odur qalib olmuşuz. Əsas odur qalib olduq. Bizim qalbimizi də Fida xanımdır. Elçi müəllim, sizə təşəkkür edirəm ki, dəvətimizi, təklifimizi qəbul elədiniz. Öncə də dediyim kimi, bu proqramda iştirak elədiniz. Həqiqətən də xoş oldu. Buyursun bizim dəyərli dostlarımız olan xüsusi sponsorumuz Fulun xanımları. Buyursun yanımıza. Qırmızı göy. Hədiyələrimizi təqdim edin. Qab və Fulun içkiləri. Verişimizin xüsusi sponsorudur. Ful içkiləri iki qablaşdırmadadır. Göy və qırmızı. Eyni zamanda Ful içkilərinin soyuq çaylarında çox bəyənəcəksiniz. Mango, şaftalı, ananas, limon dadlı soyuq çaylar hər zaman seçiminiz olsun. Elə bizim kimi. Ful için, ful yaşayın. Ful yaşayın. Və Coşkun, digər təşəkkürümüz olacaq, təbii ki, bizim özümüzdə qonaq olduq, İstanbul Hospital baş sponsorumuz. Və xatırladaq ki, bizim qonaqlarımıza 40% endirim, digər iştirakçılarımıza isə təbii ki, həm qalib, həm məğlub iştirakçılarımıza 30% endirim kartım olacaq. Gedib rahat şəkildə müayinədən keçə bilərsiniz. Yəni, İstanbul Hospitalda nə axtarsanız orada var. Elə bir şey yoxdur ki, əsas odur can sağlığı olsun, elə bir şey yoxdur ki, yəni İstanbul Hospitalda olmasın. 13-də geçsəniz, yeganə ünvan və düzgün ünvan İstanbul Hospitalıdır. Bəli. Xatırladaq ki, əziz tamaşaçılarımız, siz COVID testini də məhz İstanbul Hospitalıda həyata keçirə bilərsiniz və bütün əməliyyatlara 50% endirim var. Odur ki, sağlamlığınızı İstanbul Hospitala etibar edə bilərsiniz. Etibar edə bilərsiniz, bəli. Növbətə təşəkkürümüz olacaq bizim avtomobil icarəsi şirkəti Rentekar 100-ə. Bizim iştirakçılarımızın səyahəti zamanı bizə çox dəstək olur. Siz də gündəlik, həftəlik, aylıq avtomobilləri məhz Rentekar 100 şirkətindən əldə edə bilərsiniz. Və yüksək keyfiyyətli avtomobillərdir və ən ucuz qiymətə də oradadır. Başqa yerə getməyin. Doğru seçim bizim ünvandır. Əsas təşəkkürlərimiz olacaq Elvinə və Minaya təşəkkürlərimiz olacaq. O da bizim sponsorlarımızdır. Bəli. Mina, son təəssüratlarını, son sözlərini. Gənclərə dəstək borcumuzdur. Çox gözəl və maraqlı, sürpriz dolu bir verilişdir. Uğurlar arzulayıram hər birinizə. Mənim üçün çox maraqlı idi. Təşəkkür edirəm dəvətiniz üçün. Hər şey super oldu. Elvin nə düşünür? Sən Elvin super nə edirsən, ay Mina? Yəni super oldu mənim üçün, yəni qalib, adrenalin yaşadı, qalib olmaq və ya qalibiyyət qazanmamaq. Bu var ha, bu var ha, bu var ha. Sənin haqqında yaxşı söz deməmişdi. Dedi maşını vurubdu. Mən də dəli oldum. Ya nədir, ümumi dedim ki, avtomobil qəzası keçirmişəm. Mən özümü qalib kimi hiss edirəm şəxsən, özümü qalib kimi hiss edirəm. Əsas odur, sən o hisslə də yaşa. Keç, Elvin. Elvin nə düşünür, bax görün. Elvin, nə düşünürsən bir qalib komandanın üzvü kimi? Açığı mən gözləmirdim. Düşün, mənim mahnısı burada səslənə bilir, yoxsa yox. Heç nə, ev yox, Mina. Mina, inşallah gözəl günlərdə görüşərik. Sonda təşəkkürlərimiz siz tamaşaçılaradır ki, bizi izlədiniz. Sağ olun, gələn həftə bundan da maraqlı bir verilişlə qarşınızdayıq. Sağ olun. Növbəti həftə ATV-də, Fortuna-da görüşərik.